Furka. Fərəqət. Diqqət mərkəzə. Yoldaş Polkovnik, 713 B qrupu. Gəncənin çağırışa qədər hazırlıq fənnə tam hazırdır. Siyahı üzrə 20, yerində 19. Məruzə edədə tam komandiri Salav. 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 Azad, əyləş. Azad, əyləş. Nəticəsində Respublika iflic vəziyyətə düşdü və 93-cü ildə ümumxalq səsi ilə, xayişi ilə, tələbi ilə baxmayaraq ki, Azərbaycanda hal-hazırda hələ onda az idi, 65 yaş təqaüd yaşıdır, 70 yaşında Ulu Öndər hakimiyyətə gəldi və hakimiyyətə gələndən sonra qısa bir müddətdə atəşkəsənə aid oldu, mayının 11-də qarşıqlı razılaşma əsasında ateşkəs elan olundu və 14-dən həyata keçirildi. Baxmayaraq ki, ateşkəs dövründə qarşı tərəf düşmən öz mənfur niyyətlərini həyata keçirirlər və ateşkəsi hər cəhdlə pozmağa çalışırlar və müəyyən vaxtlarda nail olurlar, müəyyən vaxtlarda qarşı salınır, nail ola bilmirlər. Buyurun. 12 часов ровно. Və
və Ulu Öndər hakimiyyətə gələndən sonra atəşkəsə nail oldu və qısa müddətdə əsrin müqaviləsi, neft kontraktı müqaviləsi bağlandı və az müddət keçəndən sonra Bakı-Tbilisi-Ceyhan borusu fəaliyyətə başladı və Respublikanın nol səviyyədə olan büdcəsi tez bir zamanda digər xarici dövlətlərin cəlb edilməsi nəticəsində, neft məhsullarının satışı nəticəsində və kənd təsərrüfatı sənaye müəssisələrinin nəticəsində formalaşmağa başladı. O dövrləri yəqin ki, siz ata-babalarınızdan bilirsiniz. Hətta çörək növbəsi var idi. Çörək növbəsindən duruldu insanlar. Azıq dövr başlamışdı. Və dövlətin büdcəsində 1 manat pul yox idi. Dövrünün sayəsində dövlət büdcəsi hal-hazırda Azərbaycan Respublikasının təkcə hərbi büdcəsi Ermənistan Respublikasının dövlət büdcəsi qarabağındadır. Və hal-hazırda bizim 44 günlük müharibədə zəfər salmamızın səbəbi o dövrdə Ülü Öndərin fəaliyyətinin nəticəsi olaraq davamıdır, nəticəsinin davamıdır. Və ona görə də çox bu, hər bir müəllim 5 dəqiqə, 3 dəqiqə Ülü Öndər haqqında hər bir dərsdə əvvəldən qeyd edir, ona görə çox tanışmaq istəmirəm. Və siz bilirsiniz ki, birinci Qarabağ müharibəsində 12 minə yaxın şəhidimiz, ikinci Qarabağ müharibəsində, Qatan müharibəsində 3 minə yaxın şəhidimiz var və Ali Başkomandan Respublika Prezidentinin səyi nəticəsində bəzi rayonlar danışıq yolla azad oldu. Onun da bu nəticə səbəblərindən biri də ki, hər bir əsgər, hər bir hərbi şey, hər bir insan Azərbaycan dövləti üçün qiymətlidir. Əlavə, əgər biz 5 rayonu müharibə yoldaşlarla azad etdiksə, təxminən 3 min nəfərə yaxın şəhid verdik. Azad, siz təsəvvür edin, əlavə 3 rayon və Qarabağın digər əraziləri yenə müharibə yoluna azad olunsun və mümkün o potensialımız var idi. Nə qədər əlavə şəhidlər verə bilərdi. Biz də bilirsiniz ki, ön müdafə mövqeyində neçə illər idi səngər, aniyən səngəri deyirlər, səngər qurmuşdular, o səngərlərdə illərlə oturmuşdular. Və onu yarmaq üçün müharibənin öz qanunları var, müharibə qanununa görə hücum edən tərəf, müdafiə olan tərəfdən ən azı 3 dəfə artıq etki verir. Və demək etkilərimiz daha çox ola bilər. Onun nəticəsində də biz qarşı yolu ilə digər rayonların alınmasına nail olduq. Ona görə mən təklif edirəm şəhidlərimizin və Ulu Öndərin xatirəsini bir dəqiqə sükutla yarıyorum. İdarə edən Polat Həşimov 14 iyul səhər saatlarında Tovuz rayonu istiqamətində şəhid olmuşdur.
O hərbi əməliyyatlar zamanı şəhid olan yeganə və birinci generaldır. Ölümündən sonra Azərbaycan Milli Qəhrəman adına layiq görülsün. Döyüş əməliyyatlarında şəhid olan birinci qəhrəmandır. Ancaq Qarabağ helikopter əməliyyatında bir neçə general şəhid oldu. Bilirsiniz ola ki, Respublika prokuroru, Daxili İşlər naziri və digər rəsmi şəxslər Qarabağ əməliyyatı bilmək lazımdır. Tariximizi bilmək lazımdır. Növbəti qrupumuz. Qurbanlı Nərmin, qrupumuz Şəhid Pəncər Teymurovun adı ilə bağlıdır. Pəncər Teymurov 1981-ci il martın 24-də Astar rayonunun Əzər kəndi adına olmuşdur. Azərbaycan xüsusi təyinatlı qüvvələrinin kəşfiyyat taborunda 17 il Azərbaycan ordusuna şərəf edilmək göstərmişdir. Gizir Pəncər Teymurov 2016-cı ildə baş vermiş aprel döyüşlərində Ermənistan-Azərbaycan təməz xəttində, Tərtər istiqamətində, Talış yüksəli və Talışda düşmənin məhv edilməsində şəxsi igidi ilə fərqləndirilmişdir. 2016-cı il aprel ayının 3-də son damla qanına qədər vuruşaraq şəhidlik zirvəsini çalmışdır. Pəncər Teymurov gizirsiz, misilsiz şücaətinə görə Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə vətən uğrunda medalı tərtib olunmuşdur. Sağ ol, çox yüksək səviyyədə, siz tələsinsən, tələsinlə, həvdallanma. Növbəti qrupumuz, Zəhra Hüseynova, Bacı Qayın, Bacı Qayın vaxtında saatlar mən yox, günlərlə danışmaq var. Onun həqiqət və fəaliyyəti barəsində nə qədər bir doğrudur, Rusiya prezidenti Putin, Ermənçə olanda görürüm, canlanma var, ancaq faktor durumda var imiş. Qrupumuz Mübariz İbrahimovun adınadır. Azərbaycan Milli Ordusunun giziri Mübariz Ələkərimov İbrahimov 1988-ci fevral ayının 7-sində Rəsvar rayonu Əliyabad kəndində anadan olmuşdur. O, orta təhsilini başa vurduqdan sonra hərbi xidmətə yollanmışdır. 19 iyun 2010-cu ildə Ermənistan Silahlı Qüvvələrinin bir çox əsgər və zabitini birinci həmlədə məhv edir. Sonra isə düşmən silahının özünə qarşı istifadə edərək 5 saat təkbədək döyüşür və gözlənilmədən qəhrəmancasına şəhid olur. O, Mübariz İbrahimov Azərbaycanda ilin adamı və Azərbaycanın milli qəhrəmanı adlarına layiq görülmüşdür. Çox sağ olun, yüksək səhətlərə təqdim. Ancaq gözlənilmədən yox, Mübariz İbrahimov oraya gedəndə öbür gözünü axtarmışdır. Bilirdi ki, qeyrələrə döyüşdür, sayı nisbəti yüzlərlə, dəfələrlə artıqdır, o oradan sağ çıxması mümkündür. Ölüm gözünü altlar getmişdir və bilirdi ki, o haqsız diyalandır və nümunə olmaq üçün kimsə qolmaq üçün hərəkət edəməlidir və o da kim elədi? Var burada. Həyəl üçün. Növbəti qurumumuz Murad Bəndiyərdir. Bağır. Bağır oğla. Qurumumuzun adı Murad Mirzeyev adı ilə bağlıdır. Murad Mirzeyev 1976-cı il Sabirabad rayonunun Xan Gəncəyi kəndində anadan olmuşdur. Xüsusi təyinatların polkovnik leytinatı olub. Murad Mirzeyev 2016-cı il aprel döyüşlərində komandir olduğu qrupla bərabər Talış kənarı ətrafı yüksəklikləri düşməndən azad etmişdir və qəhrəmancasına şəhid olmuşdur. Ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan Milli Qəhrəmanı adına layiq görülmüşdür. Əylər, tərəfdən danışmaq. Qəhrəman adları, bu tərəf qəhrəman adları var. Ən yüksək qəhrəman adı milli qəhrəmandır. Ancaq ikinci, biz ikinci Qarabağ müharibəsi deyirik, onun bir dəfəli olaraq vətən müharibəsidir. İkinci 44 günlük müharibə vətən müharibəsi adlanır. Orada qəhrəmanlıq vətən müharibəsi adlandırıldı. Milli qəhrəman yox və digər sərkərdələrin adına Azərbaycan bayrağı orduları, şəxs şücaətinə görə və digər adlara görə nələr var? Orada medallar və adlar var. Ən yüksək ad milli qəhrəman adıdır. Sonuncu milli qəhrəman şəxsən mənim özüm rəsgərim olmuş İvad Hüseynovdur. Yəqin ki, onun haqqında da siz eşitmisiniz. Kəşfiyyatçı İvad film də var onun barəsində. Çalışmaq lazımdır hər bir azərbaycanlı, kim bu kollecdə təhsil alırsınız. Ziyalı sayılırsınız, gələcəkdə yəqin arzumuz var universitetlərə qəbul olmaq. Azərbaycanın tarixi kinolarını və son dövrləri müharibəyə aid olan Ceyhun Müzəyevin çəkdiyi kinolara mütləq və mütləq baxmaq lazımdır. Bizim keçən dərsimiz
avtomat silahlı döyüş qüsurlu xəstələri, onların yaralanması, saxlanılması tamam və natamam sökülməsi idi. Biz sizə dedik ki, Azərbaycan Respublikasının Konstitusiyasının 76-cı maddəsində göstərilir ki, hər bir Azərbaycan vətəndaşı Azərbaycanın müdafiəsinə hazır olmalıdır. Orada göstərilməyib ki, ya kişi cinsinin nümayəndəsi, ya qadın cinsinin nümayəndəsi. Hamı bərabər hüquqa malikdir. Ancaq qanuna əlavədə qeyd edilib ki, kişi cinsinin nümayəndəsi 18 yaşına çatmış Azərbaycan vətəndaşları məcburi hərbi xidmət keçməlidirlər. Xüsusi istisnalar olmayan şəxslər, möhlət hüquqları deyirdik. Dedi ki, möhlət hüquqları 5 möhlət hüququ var. Hansılardır? Təhsilə görə. Ailə vəziyyətinə görə. Sağlamlığına görə. Bu möhlət hüquqları olmayan hər bir 18 yaşına çatsın Azərbaycan gəldi, ne eləməlidir? Məcbur hərbi xidmət keçməlidir. Və qadın cinsinin nümayəndələri, 18 yaşına keçən qadın cinsinin nümayəndələri sağlamlıq imkanları və fiziki göstəriciləri imkan verirsə, könüllülük əsasında müqaviləli əsasla xidmət eləyə bilərlər. Təbii ki, orada da ağır silahlar olan yerdə tank, yaranı döyüş maşınları, artilleri xidməti, digər ağır xidmət sahələrində yox, rabitədə, təminatda və digər sahələrdə bu könüllülük əsasında yedir. Mən bunu deməkdə məqsədim ondan ibarətdir ki, xidmətdə olan hər bir əskərə xidmətə gəldiyi günlə silah təhkim olunur və tərxiz olman günə kimi silahla əllərində isə bir yaxın düzdür. Ona məsuldur, cavabda yetir və qoruyur. Onun silah, orada belə bir şey də var ki, bir əskərin qardaşıdır. Ona görə də silahla düzgün rəftar qaydalarını hər gün olsa sizə öyrədəcəklər. Silahın təmizlənməsi qaydasını biz sizə burada öyrətmişik. Silahın təmizlənməsi sizin patronka deyirik, sokağınızda hansı yer varsa verilməsi onun təmizləyəsi. Silah təmizləmək üçün mütləq komandalın heyətindən kimsə orada iştirak edəməlidir. Siz sərbəst sözünüz getirdiniz, götürdünüz silahı, təmizləyib, bu mümkündür, ola bilməz. Kimsə rəhbərlik altında. Və təmizləyəndən sonra da rəhbərlik altında sizə təhvil verəcəklər. Ona görə o vaxtda çox danışmaq istəmirəm, qadınlara da məsləhət görmürəm. Bizə də hər dəfə biz sizə deyirik, təhlükəsizlik qaydalarını mütləq və mütləq rəayət etməlidir. Silah yağlanan zaman, ümumiyyətlə ələ götürülən zaman, xidmətə gedən zamanda da xidmətə gedəndə silah götürürsünüz. Bir də təlim məşqlərini, poligonlar təlim edirlər, ora gedəndə. Birinci növbədə, Rusların vaxtında mağazin deyirlər, indi bilmərəm, hərbi terminlərdə müəyyən problemlər var. İndi daraq deyirlər, niyə daraq tərcüməni elə düşür, bilmirəm. Daraq yəni başqa şey düşür, sürdük. Mütləq avtomatdan ayrılır, ayrılandan sonra bir daxlar deyil, qorucusu çəkilir və avtomatın lüləsi havaya tutularaq ateş açılır, tətik çəkilir. Əgər içində hər təsadüfdən ola bilərdir, silah patron qalırsa, lülə qalırsa, sizin növbə deyəcək, o istifadə olunması üçün və yuxarı niyə tutulur havaya? Çünki içindən qalırsa, hansı maniyyə, divara, yerə tutsa, əks və qəşik deyilə, həzmin nəticəsində yüzdən alır, anda xəsarət edilirlər. Ona görə biz indi keçək sizlə, keçən dərsimizdə olan suallara, onları dinləyək, sizinizə hazırlanırsınız, sonra növbəti dərsimizdə başlayalım. Birinci sualımız. Silahlar neçə yerə bölünür? Fidan desin. İsmail Zəhli Fidan. Silahlar iki yerə bölünür. Oldu silahlar və soyuq silahlar. Mərkəzi barakın yanması ilə əmələ gələn, təzyiq nəticəsində istiqamətlərini hərəkət edən və hədəfi məhv etmək qabiliyyətinə malik olan silahlara oldu silahlar deyilir. Kəsici alətlər, şişə parçası, yəni sağlamlığa zərər olan bütün əşyalara isə soyuq silahlar deyilir. Əla, təşəkkür. Demək, soyuq silahlar biz dedik ki, sağlamlığa zərər verən hər bir alət deyilir, mi? Bəli. Ancaq cinayət nəzərdəsində biz başqa su hazırlanmış silahlar, soyuq silahlar. Ancaq biz qəbul edirik ki, hansısa bir alətlə, küt alətlə, dəmir parçasıyla, taxta parçasıyla xəsarət edilsənsə, Sürosulat kimi istifadə oluna bilər. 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 Sürosulat kimi istifadə oluna bilər.
İkinci sualımız. Dünyada ilk dəfə atlamaqlaşdırmış tüfək nümunələri hal-hazırda iki tərəfdə hazırlanmış. Aydan. Hüseynova Aydan. Dünyada ilk dəfə 1913-1916-cı ildə Vladimir Grigoryevic Fyodor tərəfindən 7,62 və 6,15 mm'lik tüfənc nümunələri hazırlanmışdır. Şübhəli ağabey, əlif. Ağabeyə məsliyən var mısınız? Yox, buyurun. Avtomatın tahsil ücretləri, asılardır. Arzu. Toporova Arzu, Kalaşnikov avtomatı fərqli silahdır. Bu, düşmənin canlı qüvvəsini məhv etmək üçündür. Çapı 7,62 mm. Nişangah məsafəsi 1000 metr, döş hədəfinə məsafə 350 metr, qaçan hədəfə məsafə 525 metr, atəş tempi dəqiqədə 600, növbələrlə atəş 100, tək-tək atəş 40, tam çəki 3,8 kg, darğın tutumu 30 ədəd, güllənin uçuş məsafəsi 3000 metr, güllənin təhsil etmə məsafəsi 1500 metr, güllənin sürəti isə 715. Səyirəcə, döyüş patrolar nədən ibarətdir? Gülər. Hüseyinli Gülər, döyüş patronu güllə, giliz, bar satım və kapsuldan ibarətdir. Səyirəcə, biz tez-tez deyək ki, patrolar hazırlayacaq, mən də nasıl başlayacaq. Güllə və giliz nələr ibarətdirin güllə? Bunu deyək, səyirəcə. Əzim olmaq səhidə, güllə qolaqdan ayıq olduğumuş özəkdən ibarətdir. Güllüz isə bütün qolaq qazlarının çıxmağa tərəf yönəlməsi və qolaq qazının kənar tərslərdən qoymaq seçimdir. Evet. Güllərin hansı növləri Ziyad. Adi güllələr, iz bıraxan güllələr və zirəkdələn yandırıcı güllələr. Qolaq qarın da yaxın. Adi güllələr düşmənin deşə biləcək maniyələr arxasında olan canlı qüvvəsini məhv etmək üçün olan güllələrdir. İz bıraxan güllələr düşmənin canlı qüvvəsini məhv etmək, eyni zamanda atəşi dəqiqləşdirmək və hədəfi göstərmək üçün olan güllələrdir. Zirəkdələn yandırıcı güllələr düşmənin maddə yanacaq anbarlarını alışdırmaq və yüngül zirəkli maniyələr arxasında olan canlı qüvvəsini məhv etmək üçündür. Doğrudur. Əsas döyüşə gedəndə bilirsən ki, altından qaraq verilən hər bir döyüşçüyə onun içində bir neçə güllərdən var, sonra sürə də keçirilə gedəndə onun prosedürü, sən bunu bilmirsən, bir baxan gedəndə prosedürü gedəndə ondan verilir ki, əgər yerinə hazırsan sənə, keçirə zaman yerinə edəmirsə, avaya bazırsan da sənin komandan eyni səni yerinə verir. Avtomatın təmizlənməsi, dəyək edin, bu nə qəbəyə aldın? Xanmabay və əsbət, silahların təmizlənməsi Magna komandanın rəhbərliyi altında yerinə yetirilir. Oldu, əyir. Avtomat hansı hallarda təmizlənir? Batıran, deyə biləcəyəm o qarama? Atışa hazırlama vaxtı, atışdan sonra, çöldəki məşğələrdən sonra döyüş əməliyyatları vaxtı, uzun müddətə davam edən təlimlər zamanı, döyüş səngiyən vaxtı, təlimdə fasilələr vaxtı və uzun hava şəraiti pis olduğu halda. Əlif, avtomat hansı qaydada yaralanır? Zəhra. Əski vasitəsində nazik qat çəkilir. Artıq yağ çiplənməyə səbəb olur. Artış zamanı əngəl görədir. Evet. Avtomat isə bir sözü görəm. Gülşə. Avtomat iki düzdür çəkilir. Tam və yəl maqtına çəkilir. Nə o? Tam sözü görəm. Tam sözü görəm. Nədə yəm? Aytaq, avtomat nə vaxt? Tavsiyyə.
çekilen hallarda yağış altında olarken, qumlu ve qarlı yerlerde kalarken, təmir vaxtı ve başka növ yağlı yağınarken. Siz mənim de sual verdim, diyorlar ki, kim deyirler? Anda o mər qaldı falan, da yesen bir eksin. Atama mər vasıda şöyle. Ya, bir de. Sol əlli avtomatın qundağın boynundan və ya lülə yatağından, sağ əlli isə daraqdan tutmaqla baş barmaqla darağın rəzəsini basmaq, darağın aşağı hissəsini bir qədər irəli verməklə darağı çıxartmaq və xəzində patron olmadığını yoxlamaq, ehtiyat avadanlıqlar ləvazimat qutusunu, yəni penalı qundaq yuvasından ayırmaq, sümbəli və kompensator lülədən ayırmaq, lülə qutusunun qapağını və daha sonra qaytarıcı mexanizmi avtomatdan çıxartmaq, çaxmaq çərçivəsini çaxmaqla birlikdə çıxartmaq, çaxmaq çərçivəsindən ayırmaq, qaz borucuğunu lülə üstü ilə birlikdə çıxartmaq. Əyvallah, əyvallah. Mən əzab edirəm ki, vaxtımız azdır, sualları yükümləşdirək. Bugünkü dərsiniz. Biz bu keçən dərsimizdən demək olar ki, hərbi demək olan, uyğun olan temanı yükümləşdirdik. İndi növbəti dərslərində bütün dərdə sağlam həyat tərzi, təzili yardım, çünki cəbə bölgəsində ümumiyyətlə görüşlər olan həmişə bilirsiniz ki, ərazi yaşayış məntəqəsindən kənarda olur və döyüşlər meşədə, dağda, dərədə, səhrada aparılır. Ona görə də şəxsi heyət, əsgər, zabit yaralananda onların birinci problemi, onların qan axması və hadisəsindən düşmüşdür. Başına və vəfat etmişdir. Sellərdir, daşqınlardır, şəsən və yəqin ki, mətbuatı izləyirsinizsə, mütəmadə xəbərlər verirlər. Hətta bir neçə bundan qalaqda şəsən də tələbələr istirahətə getmişdi və yüksək dağda sel olmuşdu və onun nəticəsində bir neçə tələbələri sel aparmışdı. Və qar sürüşməsi hərbiçilər üçün, xüsusilə daşqəsən Kəlbəcər istiqamətində xidmət edən hərbiçilər üçün ən problemli sahə olub həmişə. Və dəfələrlə onu biz şahidə olmuşuq ki, əsgərlərimiz, şəxsi heyətimiz qar suyu altında qalıb. Demək, orada 6 aya qədər qış olur. Qış mövsümündə yanan qarlar, külək yüksəklikləri aparır və çökəkliklərə gedir. Çökək boşluqlarında da yaz başı, qar əriməsi başlayanda qar uçqunu ümumiyyətlə səsə çox həssas olur. Ona görə də əsgər bir-birini çağıranda, güllü atanda, ya hansısa hərbi texnika yüksək səslə gedəndə qar uçqunu yaranır və böyük təlifatlara səbəb olur. Texnologiya xarakteri fövqəladə hallar deyəndə, sənaye müəssisələrində, istehsalatda, digər sahələrdə baş verən fövqəladə hallardır. Fövqəladə hallar, təbii fövqəladə deyəndə, təbii ki, insan iradəsindən asılı olmayan fövqəladə hallardır. Ancaq texnologiya xarakteri fövqəladələr bilavasitə insan iştirak amili də orada əsas şərtlərdən biridir. Məsələn, bir neçə il bundan qabaq, səhv eləmirəm, 18-ci ildə idi. Sonra Azərbaycan zülmətə qərq oldu. Sumqayıtda elektrik stansiyasında partlayış oldu. O, birbaşa insan faktoriydi. Çünki avadanlıqlara, Yeçəyüstü elektrik stansiyasında elektrik enerjisi istehsal olunur və o da Bakı ətrafında yəqin görərsiniz, Bakı ətrafına ləqəqiniz olan və yüksək gəlirli məhsillərlə şəhərdə ötürülür, şəhərdə son növrədə və üzvü idi, indi yeraltı qarınca çəkilir, ora ötürülür. Həmin birləşmədə tərhi qaydalara rəayət olunmamışdır, vaxtı-vaxtında qulluq göstərilməmişdir və onun nəticəsində həmin hadisə baş vermişdir. Ya da ki, hansısa fabrikə istehsal müəssisələrində həmin hadisələr baş verə bilər. Ekoloji fövqəladə hallar dedikdə biz əsas zərərli maddələr ətrafa yayılması və ətrafın zərərli maddələr ətrafa yayılması nəticəsində həyat təminatının qozulması və ən əsası bizim marağımızda olan, xüsusilə də mənim öz sahəmə uyğun olan bilirsiniz ki, biz sizdən dərs keçəndə dedik ki, o həmin dərsi keçəndə silahlı qüvvələr var. Silahlı qüvvələr hal-hazır kimi dəfə nəzəri qüvvələri nəzərdə tuturur. Bir də digər silahlı birləşmələr var.
daxili Kişilər Nazirliyinin daxili qoşunları, daxili sayışı təmin edir, mülki dövə qoşunları bu fövqələrdə baş verən hadisələrin qarşısını alır, dövlət təhlükəsizlik xidməti terrorçuluğa qarşı, terror təxribata qarşı mübarizə aparır. Sosial-siyasi xarakterli fövqələrdə hallar əsas millətlər arası münaqişələrdir, açıq işsizlikdir, narkomaniyanın yayılmasıdır, qaçaq malçılıqdır, lokal və geniş müharibələrdir. Millətlər Azərbaycan dövləti tarixat dövlətdir, bir neçə millət etniklər yaşayır və ən optimal variant gərginliyi yaratmaq üçün millətlər arası Cənub bölgəsində ləzgilər yaşayır, talışlar yaşayır, Şimal bölgəsində ləzgilər yaşayır, Şimal qərbdə şübdər yaşayır və ilə və s. Və biz bunların heç birini, heç bir bölgə aparmırıq. Birinci Qarabağ və ikinci Qarabağ müharibəsində bir daha subut oldu ki, Azərbaycan dövləti tarixat dövlətdir və hətta yağdı millətindən olan bizim milli qəhrəmanımız var. Mustafa, digərləri də var, Albert Qarabağ. Yaxından da onun haqqından veriliş verir. Mütləq olaraq siz bilməlisiniz. Və birbaşa belə götürəndə dolayısıyla olaraq Ermənistan-Azərbaycan arasında yaranan müharibə də üzvür. Qarabağ konflikti adı ilə olsa da müharibə idi və Qarabağ, birinci Qarabağ müharibəsində bizim bulunmamızın səbəblərinin əsas səbəblər, bir neçə səbəblər var, vahid komandanlığının olmaması, təmbaqın olmaması, sulaq susatının olmaması və eyni zamanda da onların bizə qarşı təhqiq gedişləri oldu. Əgər Gələbəy, Doğuz, Qazax, digər istiqamətdə, Daşkəsən istiqamətində onlar güya müharibə qaldılar. Qüvvələri bizim məcbur olacaq əmrəliydik, ancaq onlar iki dövlət arası müharibə oldu. Və Qarabağ konflikti atı, Qarabağ cəhənnəmə basılı oldu. Nə oldu? Qarabağ Qarabağ yoxdur, keçdi Qarabağ, 5 Qarabağ Qarabağ rayonu və ətraf 7 rayon işğal olundu. Və konflikt kimi qiymətləndirdilər də və bizim bu siyasi, sosial xarakterli elə hesab edən ki, bir qanadıdır. Bizim onlar arasında həmişə konflikt yaradırlar. Böyük dövlətlər, kiçik dövlətləri idarə eləmək üçün yenilər elə situasiyalar yaradırlar, belə şərait yaradırlar ki, və millətlər arasında müraqişələr düşdü. Hər haqqında da biraz danışarıq. Onda biz nəyə edirik? Biz sizə qrup şəkilində sualları hazırlamışıq, mənim qısa da olsa danışdığımı və sizin özünüz hazırladığınız 5 dəqiqə, 3 dəqiqəlik suallarımız var. Həmin sualları sizə təqdim edək və siz öz cavabınızı verin. Birinci qrup kim idi? İkinci qrup. Təncəl T qrup. Hə, onsuzdur sanırım. Üçüncü qrup. Hansıdır? Vardır, bravo. Deyək, burada sual yazılır. Bu sualı haqqında geçdik. Tez, gəl. Şeylərimizi yazırsınız. Bu sual haqqında dördüncü qrup. Para dövründə olan qəmbalı arvanəsində sənə hazırlandı. Kimyəvi qəmbiyalar üçünlərinin istifadə və hal-hazırda bizdə ona istifadə olunur. Ancaq vətən müharibəsi dövründə düşmən neyə nədir? Gəndə və qərdə neyə nədir? Adı qızın silahı qatına istifadə edənlər, hansı ki, ona istifadə edənlər olmazdır. Həmin, bilirsiniz ki, Azərbaycan silahlı qüvvələri hal-hazırda olsun, tam formalaşıb və hava hücumdan müdafiə yüksək səviyyədədir. Ancaq ona baxmayaraq, hər yaşayış məntəqəsini, hər yeri əhatə eləməyə mümkün olmadığından biz əsas qorxuq Bakını və Mingəçəyə su almalıdır. Çünki Bakıya əgər düşmək hər hansı məzman alsaydı, təbii ki, normalda üfis vəziyyətlər düşərdi Bakı və idarə etmək dərsi eyni zamanda da Bakıda ayrı sıra şəkildə yaşayır. Ancaq Mingəçəyə su istansiyası görür, ona görə qorulur ki, əgər orada artıq olaraq qərbələ cəhd edirlər, darısala Mingəçəyə daxil olmaqla 9 ənə rayonumuz 6 metr hündürlüyündə suyun altında qalar. Və ondan da böyük vaziyyə ola bilməz. Ona görə biz diqqət olacaq əmrəndik. Hətta gəncəyə atdılar, qərdəyə atdılar, hətta yaşmaya atdılar, qərdə yaşmaya düşdü.
başlayan düşmektir maksat. Tabii ki düşmanın fikir yerine değil, nolar için aktarırlar. Ama olan nolar için bilirdiler ve yaşma bölümler. Ve onlar da yaşmanın bir de ki, bir şey var ki, yaşma istikametinde, yakın tanımaz onu yaşırlar. Sovetin dövründen kalan iki büyük arsenal var. Sıla sıfırsa sağlanan onlarla da arsenal değil, arsenalda sağlayırlar. Ve tabii ki onların o tercihsi olan idi. Güvazi'de hızlı istikametinin 500 hektar arazidir. Orada eğer her hansı bir hadise baş verseydi, bence de 10 illerden devam edeyim. Çünkü vakti keçmiş, İsmail Müdürlüğü keçmiş, mədurlar, trafiller, patlayıcı bandırlar çok oldu. Düzdür. Son dövürlerde var, köçürdüler orada ve gönderdiler hala. Cəhbə bölgesine yakın əraziye. Elə yerdə sahələr var ki, onlar hər bir sirr olur. Məlik o heç bilməməlidir. Ən azında zəlzələ bilirsiniz ki, ən uzun müddətli zəlzələ 20 saniyə müddətində ola bilər. Və insanları əsas həmin dövrdə bu haləyə düşürür. Hündür mərtəbəli binalarda yaşayanlar heç vaxt liftlər və resmi köftə deyilir. Pilləkənə çıxmamalılar, pilləkən. Çünki orada istəyirsələr talpa yaranır və insanlar özləri üzrünə əzab verirlər, əziyyət verirlər, işgəncə verirlər və ürəyi zəif olan bir yer xəstəliklər olan orada xəsar edilir. Bir neçə ay bundan qorxu üçüncü vəriz, təxminən mən əvvələndiyim, həmin dövrdə. 8-ci mikro rayonunda bina yandı, hündür mərtəbəli yandı. Bir başa uysal faktor idi. Qadaran olmuş, qoşuna yan, meyilli. İkinci materiallarından istifadə eləmişlər, yüksəymişlər və onun əsasında yarını olmuşdur. Demək, 6-cı mərtəbədə olan adam özünü 6-cı mərtəbədən atmışdır. Mənim dövrdə təsadüfən iş yerim, o yaxın, mən də oturdum. Bu bir başa ölümdür deyə. Bəlkə evdə qalsaydı, zəlzəli olanda ümumiyyətlə çalışmaq lazımdır. Qafon qarqasını, çərçivəsini qarqasını və divanın yaxın hissəsində durmaq lazımdır. İndi son dövrlərdə Azərbaycanda ümumiyyətlə tikintiyə diqqət verirlər. 9 balda yuxarı zəlzələ sözünü tikirlər. Ancaq axıncı üsulundan qalan Türkiyədə olan müharibədə zəlzələdə nə problemi? 50 min insan tərəfat olub, 120 minlə çox bina üçün. Binalar, müasir qaydaları tikilmədiyinə əziyyət çəkənlərin, ölənlərin əksəriyyəti üçün altında qaldırılır. Başqa bir üçün altında qaldırılır. Və ona görə də müayimiyyə düşmək lazımdır. Zəlzələ vaxtında müayimiyyə, zəlzələ belə bir şeydir ki, təkən gedir, qaydır, bir neçə dəfə təkrar olur. Ona görə həmin dövrlərində həyat evlərində yaşayan yaşayış binalarına qərarı çıxmalılar. Ümumi mərtəbə binalarında yaşayan sosialarını gözləyir, sonra panika yaratmadan binanın ətrafına uzaqlaşmalılar. Hazır olan var. Kim hazırdır? Ona taşıma qorxuyla. Kim danışacaq? Ziyad danışacaq. Ziyad danışır. Hiçbir şey. Çox uzaq danışma. 2-3 dəqiqə. Təbii xarakterli fəvqəladə hadisələr. Təbii fəlakət böyük nisbətdə və ya tamamilə insanların idarəsi xaricində reallaşan, mal və can itkisinə səbəb ola biləcək təhlükəli və ümumiyyətlə böyük diametrli hadisələrdir. Fəlakətin ilk xüsusiyyəti təbii olması, ikincisi can və mal itkisinə səbəb olması, bir digəri çox qısa zamanda insanlar tərəfindən əngəllənə bilməsidir. Bəzi fəlakətlərin yer üzünün haralarında daha çox olduğu bilinməkdədir. Məsələn, zəlzələ, uçqun, sel, donma kimi bəzi fəlakətlərin nəticələri zəlzələdə olduğu kimi birbaşa və ya dərhal ortaya çıxır. Amma quraqlıqda olduğu kimi bəzilərin nəticələri uzun bir zamandan sonra və bilavəsitə olaraq görülür. Təbii xarakterli fövqəladə hadisələrə aid edirlər geofiziki fövqəladə hadisələr, zəlzələ, vulkan püskürməsi, meteoroloji fövqəladə hadisələr, 11-12 ballıq fırtına, 12-15 ballıq qasırğa, leysan yağışları, iri dolu, quraqlıq, güclü qar çovğunu, güclü buzlaşma, don vurma, hidroloji fövqəladə hadisələr, su səviyyəsinin qalxması, düşməsi, su hövzələrinin daşması, yeraltı suların səviyyəsinin qalxması, geoloji fövqəladə hallar, sel, sürüşmə, torpaq uçqunu, qar uçqunu, yerin yuxarı qatının çökməsi, geniş miqyaslı kör təbii yanğınlar, meşə yanğınları, yeraltı yanğınları, zəmi və çöl yanğınları da təbii fəlakətlərdən sayıla bilər. Bəli, yüksək səviyyədir. İkinci qrup. Kim danışacaq? Murad Mirzəyev qrupundan, Əzmov Səyidə danışacaq. Hə,
Azmin Vasayda, sosial iqtisadi fövqəladə hadisələr hansı bir ərazidə əmələ gəlmiş təhlükəli sosial və sosial-siyasi durumdur ki, yaranmış vəziyyət insanların cəmiyyətin, dövlətin maraqlarına təhlükə yaradır. Çoxsaylı insan və maddi itkilərin nəticələrinin sosial iqtisadi faydalarının hadisələri bunlardır. Hərbi toqquşmalar, lokal və sosial, milli və dini zəminində olan münaqişələr, aclıq, irmiqnasi tatillər, kütləvi iqtisaslar, talanlar, yağıntıların törədilməsi, tuyğan edən cinayətkarlıq terror aktlardır. Bir növ fövqəladə hadisələrin yaranmasına səbəb ola bilər. Sosial iqtisadi fövqəladə hadisələr baş verdiyi ərazinin sahəsinə və olanların yaşı sayısı bilərin ölçülərinə görə təsdiq olunurlar. Terör aktları, partlayışları, yanğınların, insanların, tutukluların, insanların ölümü təhlükəsinin yaranmasına, maddi itkilərin baş verməsi, ekoloji fəlakətlərin əmələ gəlməsinə və digər ağır hadisələrin baş verməsini yönləndirmiş hərəkətlərdir. Terror aktlarının məqsədləri isə dövlət yerli özünü idarə etmə orqanları, beynəlxalq təşkilatların qərar qəbul etməsinə qeyri-qanuni təsir göstərir. Yaxşı, sağ ol, əziz seyirciler. Növbəti qrup, sən lütfən danışmalısın. Şeyh Pəncəri Teymurov qrupundan sualın cavabını qurbanın nəyini səsləndir. Texnogen xarakterli fövqəladə hadisələr, texnogen fəlakət, insan təlafatı, insanların sağlamlığının pozulması, obyektlərin dağılması, yaxud məhv edilməsi, həmçinin ətraf mühitin çirkləndirilməsinin nəticələrindən nəhəng qəzaya deyilir. Texnogen qəza dedikdə isə nəqliyyat, tikinti, sənaye obyektlərində və texniki sistemlərdə baş verən, insan həyatı və sağlamlığının təhlükə yaradan, texnoloji proseslərin pozulması, dağıntılara səbəb olan, həmçinin ətraf mühitə ziyan vuran təhlükəli hadisələr başa düşülür. Texnogen xarakterli fövqəladə hadisələr aşağıdakılar əhatə edilir. Binaların qəflətən ısınması, radioaktiv maddələrin yayılması ilə baş verən qəzalar, kimyəvi təhlükəli obyektlərdə ətrafa yayılması ilə baş verən qəzalar, bakterioloji, bioloji maddələrin hazırlanması, istehsalı, saxlanması, daşınması ilə məşğul olan elmi tədqiqat müəssisələrində həmin maddələrin ətrafa yayılması ilə baş vermiş qəzalar, su nəqliyyatına baş vermiş qəzalar, iri miqyaslı avtomobil qəzaları, fəlakətləri, çoxsaylı insan itkiləri nəticələnən və axtarış xilas etmə işlərini tələb edən aviasiya fəlakətləri, yaşayış məntəqələrinə yaxın ərazilərdə nəql edilən məhdələrin dağılması və ətraf mühitin çirklənməsi nəticələnən kəmərlərdə baş vermiş qəzalar, elektrik sistemlərində baş vermiş qəzalar, sənzimləyici qurğularda baş vermiş qəzalar, hidrodinamik qəzalar, su bəndlərinin dağılması, yanğın təhlükəli obyektlərdə baş vermiş partlayışlar nəticəsində əmələ gəlmiş yanğınlar. Çox sağ olun. Siz bilirsiniz ki, Polat Həşimov toz istiqamətində gedən döyüşlərdə şəhid oldu. Onun əsas səbəbi niyə toz istiqamətində düşmən hücum eləmək istəyirdi? Çünki Bakı, Tbilisi, Qaz kəməri oradan keçirdi. Ceyhan kəməri oradan keçirdi. Və onu patlatmaqla bizim həm iqtisadi cəhətdən, həm digər cəhətdən zəiflətmək idi. Ona görə də və son dövrlərdə kimin rayonundan əlaqəsi varsa bilə avtomobil yolları həmişə yaşayış məntəqəsindən kənara çıxarılır. Və indi də Bakı-Qazax sürət qatarı istifadə verilir. Həmin qatar hər iki tərəfdə setka zavorlanır, hasar alır. O da ondan ibarətdir ki, o belə fövqəladə hallar hər hansı insan, maşın, mexanizm, heyvan, digər vasitələri yola çıxması nəticəsində fəlakət baş verirlər. Sonrası. Nədir sualın sənin? Hüseyin Ağa Zəhra, qrupumuz Mübariz İbrahimov. Sual özüm səsləndirəcəm. Ekoloji xarakterli fövqəladə hadisələrin təsnifatı. Ekoloji fəlakət zonalarında ətraf mühit bərpa olunmayan dəyişikliklərə məruz qalır və bu zonalarda insanların sağlamlığının əhəmiyyətli dərəcədə çirkləşməsi müşahidə edilir. Ümumi və uşaq ölümü halları isə artmaqda davam edir. Ekoloji fövqəladə hadisələr 4 növə bölünürlər. Bir, atmosferin, yəni mühitin tərkibi və xassələrinin dəyişməsi ilə əlaqəli fövqəladə hadisələr. Qapın alın, söz. Dedim sizə növbəti dərsdən siz fövqəladə hallar baş verən zaman neyin eməli? Bu istiqamətdə hazırlaşırsınız və gələndə bir daha yol sizdən neyin edəyik, müzakirə edəyik. İndi keçək sizin üçüncü, birinci və son dərsinizin qiymətləndirməsinə. Birinci dərsi. Mənə də gəldi ki, mənim baxışımla, yoldaşlar üçün qiymət verəcəklər, yüksək səviyyədən xəttə verəcək yuxarı. Yaxşı hazırlaşmışdınız. İkinci
sizi en azından hala tam dinleyebilmediği yüksek seviyede hazırlanmıştı ve burada ben de başa düştüm ki kolektif iş birliği yüksek seviyede. Yakin ki hamınız bir yerde fikirleşmişsiniz ha Nermin Hanım? Öyle oldu. Esas güç şimdiydi. Bu köyün önlerinize de bakırsınız. Hemen karakteri de tam öz fikrini deyir ve sonra bir nefeye düzgün cevabı ve kıymetlendirir. Ben özüm tarafından sizin bugünkü emektaşlarınızı, büyük məlumat toplama kabiliyetinizi yüksek kıymetlendirirler. Ve xüsus farklananlar ben elə kabul edemiyorum. Hamınız yüksek seviyede hazırlaşmışsınız. Ancak heç kim incimesə, ben kimi tarif edirdim? Özel yalırsın. Sen ne böyle ki ben sana diyeyim? Ben baktım ki. Hemşeki kimi neyledi bizim balamız? Yüksek seviyede aktif iştirak edin. Sağ ol. Ben dersi başa çatmış hesab edeceğim ve yükünlaştırdım. Bir tapşırma, bir çeker. Çoğulan Allah'ın hazırlanması olarak. Baş verersen, nasıl tenörler görsünler?